Herkese salam. Bugün size Arflame'in 13. kataloğunu təqdim edeceğim kızlar. Katalog 13'ü 9. ay açılacak. İkisi 10. aya kadar devam edecek. Baxaq görək neler var. Mən də ilk dəfə də sizinle beraber bakacağım. Böyük bir fasilədən sonra yeniden videolara devam edirik. Her gün videolar olacak kızlar. Siz de kanala dəstək olmaq için like düyməsini basmağı unutmayın, zəhmət olmasa və heç olmasa bir smiley şəkli qoyaraq komment yazın. Təbii ki, ətraflı olaraq nəsə yazsaz, mənə də çox xoş olar. Hamısını oxuyub cavab yazacağım. Deməli, Jordan Gold Essenza, Arifleme'in şah ətri deyərdim buna. Super endirimdədir, çünki 60 manatdan aşağı gəlmirdi, neçə vaxt idi və 54 manat 50 qəpiyə çox gözəl qiymətdir. Essenza sevənlər, yəni ki bu kataloqda hamısı sifariş vuracaq. Divine endirimdədir, yenilənmiş parfüm suyu olub. Divine bildiyiniz kimi mən 2 kataloq öncə götürmüşdüm, onda da hədiyə verilirdi üstündə və səhv eləmirəmsə 53 manat 50 qəpiyə gəlmişdi onda. İndi 51-50'ye gəlib və üstündə də mini flakon gördüyünüz 8 milli divine ətri hədiyə olaraq gələcək. Hədiyələr 10 qəpik civarında hesablanıb və sifarişə avtomatik olaraq əlavə olunur. Sizin kodu əlavə etməyinizə ehtiyac yoxdur. Postes ətri 44 manat 50 qəpiyə gəlib. Bununla ucuz demək olar ki, gəlmir. Ümumiyyətlə, postes sevər xanımlarımız var mı kanalda? Məndə səhv eləmirəmsə, bu ətrin mini flakonu var. Sadəcə, kışa saxlamışam, yayda vura bilmədim, onu da hədiyə olaraq götürmüşdüm, pul verməmişəm, yəni deməzdim belə ürəyim getdi ətir üçün, amma pis deyil. Amma bu proses ətrinin bilirəm ki fanatları var xanımlarımız və əgər kanalda varsa niyə görə bu ətri sevirsiniz, onu haqda zəhmət olmasa yazın. Si ətirləri. Bu ətri mən YouTube'da baxmışdım, blogger sabun ətri kimi, yəni sabun qoxusu kimi təsəvvür eləmişdi. Amma burada çox gözəldi ətri, maraqlı olardı mənə bu ətir. 45 manat 50 qəpiyə gəlir və hədiyəsizdə artıq yeni məhsulları ilk çıxdığı dövrdə sifariş vermək lazımdır kızlar, çünki ilk çıxdığında hədiyələr olur üstündə. Bildiyiniz kimi si ətrinin yeni çıxdığında üstündə şved ispanın kremi verilirdi. Kremlərin az nə çox 15 manat idi. Amma indi indirim sizi. Amber Elixir çox yaxşı qiymətə gəlib, 32 manata gəlir həmişə. Burada 28-25'e gələcək. Mini flakonda 10 manat 90 qəpiyə gələcək. Mini flakon demişcən. Burada dəstlər var kızlar. Eklat dəsti, Jordani Gold və Postes dəstləri. Deməli, 2 mini sprey. Qadınlar için 8 millidir, kişilər için 15 millidir. Dəst olaraq 19 manat 75 qəpiyə gələcək. Sərfəlidir niyə görə? 10 manat 90 qəpiyə gəlir hər biri. Haradasa 2 manata qədər irəli düşmə olur belə. Çox güman ki, Jordani Gold'u götürəcəm. Sonra Oxidant Intense. Oxidant bildiyiniz kimi iki formada var idi. Səhv eləmirəmsə ikisi də çıxarılıb. Biri mavi üs var çıxarılıb kataloqdan, bir də qara var idi. Onu da kataloqda görmürəm neçə vaxtı. Bəlkə də görürəm, yadımda deyil. İndi baxacağım. İndi isə parfüm suyu olaraq çıxdı Oxidant. 48 manat 50 qəpik. Qiymət də insanın gözünü oxşayır təbii ki. 32 manata gələn ətir parfüm suyu olaraq 48 manata təqdim olundu və yeni məhsul olduğuna görə təbii ki üstündə hədiyə var. İkisi birində duş geli və scrub min seriyasından
hədiyyə olaraq veriləcək, əgər kimsə sifariş versə. Sonra burada ən çox sevdiyim məhsul, ən çox sevdiyim olsa da məndə yoxdur. Çox təəssüflər olsun, hədiyyə verilir. Növbəti səhifələrdə izah eləyəcəm. Rusiya yenidən indirimdədir, qızlar 24 manat 90 qəpik. Çox istəyirəm bu kataloqda heç olmasa götürüm. Baxacam büdcəyə təbii ki, amma yaxşıdır qiymət. Sonra LoveFotion indirimdədir. 31 manat 50 qəpik. Həmişə 32 manata gəlirdi. Bu dəfə 50 qəpik indirim eləyiblər. Sağ olsunlar. Lost in You, əgər düz oxudumca 45 manata gəldi, həmişə 42-50-yə gəldi qızlar. Bu ətrində sevənlər çoxdur. Infinta. Infinta ətri məndə var idi, amma içində hansısa bir çiçəyin ətri var ki, mən onu işlədə bilmədim qızlar. Cəmi 2 dəfə vurdum. Gördüm mənlik deyil, ona görə də hədiyə verdim ətri. Və bəlkə də sevənləri var. Buradan da baxım. Buradan həmin çiçəyin ətri gəlmir amma. Yəni, o dərinliklərdə hansısa bir çiçəyin ətri var idi ki, onu sevmədim mən. Amma flakon özü çox gözəl idi. Sonra Women's Collection qiymətlər kəllə çıxdı. 18 manata da gələn vaxtı olurdu. İndi bir çoxlar deyəcək ki, satışı niyə aşağı salırsınız? Belə ironiyayla qiymətləri deyərək, qızlar həqiqətən yaxşı qiymətə olanları bildiyiniz kimi yaxşı da deyirəm, tərifləyirəm. Qiymət aşağıdırsa, mən sizə məsləhət görürəm ki, bu kataloqda məsələn hansısa bir məhsul aşağı qiymətdədirsə, onu da deyirəm, sizə məsləhət görürəm. Amma qiymətləri biraz salsalar aşağı həqiqətən çox yaxşı olar. Niyə görə bu qədər qalxır qiymətlər? Təbii ki, bütün məhsullarda, hətta marketdə satılanlarda da qiymət qalxımı var. Amma Oriflame yenilədikcə məhsulları qiymətlər qalxır, satış düşür aşağı. Çox təəssüflər olsun. Əvvəl kimi satış yoxdur. Exacti Mobilan bir neçə kataloq dan sonra nəhayət endirimdədir. 28 manat 25 qəpik hiç satışda olan bir məhsuldur. Əgər tünd ətir sevmirsinizsə, adikalon tərkibli deyim, qoxulu deyim, yüngül, amma qalıcı bir ətir axtarırsa, Exacti Mobilanı məsləhət görərdim. Çox gözəl ətirlərdən biridir. Sophie River Him kişilər üçün olan endirimdədir. Yaxşı qiymətə gəlib. Sonra antiperspirantlar endirimlə gəlib qızlar. 10 manat 90 qəpik normal qiymətdə ondan aşağı olmur. Bizdə var idi. Exacti Force qutardı. Yəqin ki, bu kataloq götürəcəm yenidən. İndirimsiz səhifələr haqqında çox danışmaq istəmirəm. Mr. Giordani Agua ən çox sevdiyim ətirlərdən biridir. Tünd ətirdir, amma insanı bezdirmir. Çox gözəl qoxusu var. 33 manat 50 qəpik yaxşı qiymətə gəlir. 35-ə də gəlir həmişə. Glacier-lar endirimdədir. 1 manat 50 qəpik yaxşı qiymətdir. Özə qızda bu 100 milli ətirdir. Yəni, normal ətirdən 25 milli daha böyükdür. Debenir əgər düz oxudumsa, bu da gözəl ətirlərdən biridir. 33-50-yə gəlib, amma 28-ə də gələn vaxtlar olur. Kataloq açmamışam deyə səhifələr nazik gəlir mənə. Demək, qiymətlər görürsünüz. Ha, oksidanta baxacaqdım. Yoxdur. Çıxarıblar. Oksidant bir yeni ətri təqdim olundu və o bir iki ətirlər çıxarılıb qatalıbdı. Giordani Gold hansısa bir xanım kommentdə məndən soruşmuşdu. Düz mən cavab vermək imkanım olmadı ona ki, hansı tuş daha uzadıcıdır və həcm verməsin.
Əslində Giordano Gold'un köhnə seriyasından mən hər ikisinin turşunu istifadə eləmişdim. Amma bu seriyaların heç birinə istifadə etmədiyim üçün xanıma çətinlik çəkdim cavabı yazmağa. Yəqin ki, bilən xanımlarımız həmin xanıma yardım eləyiblər kommentdə. Bu axşam bütün kommentlərə cavab yazasam qızlar. Harisi 2 həftədir ki, mən baxmırdım nə kommentlərə, nə videolara. Bildiyiniz kimi əməliyyat olmuşdum və necə deyim, o əhvalda deyildim ki, ya video çəkim, ya da kommentlərə cavab yazım. Belə. Deməli, konsiller endirimdədir. Bu konsiller digərlərinə baxanda daha böyük həzmdədir. Başında kisti var və əl vurmadan gigiyenik təmizliyə riayət eləyərək sadəcə azacıq basırsız tubikdən və məhsul kistə çıxır. Həmin kist vasitəsilə də gözün ətrafına və dəridə üz dərisində olan çatışmazlıqlara, xallara və s. və ilaxır vurmaq olur. Ən gözəl vasitələrdən biridir, deyərdim. Qapadıcılığı da çox yaxşıdır. CC krem var burada. 26 manat 50 qəpik. Yeniləndikcə məhsulların qiymətləri qalxır dediyim kimi. Amma Giordano Gold'un məhsulları lüks məhsullardır. Qızlar pul verməyinə dəyər. Bir məhsul alın, amma keyfiyyətli olsun. Sonra burada var möhtəşəm atlas və burada da 14-cü kataloqun yeniliyi var ki, indidən sınaqdan keçirə bilərsiniz. 6 rəngdə təqdim olunub, 40 qəpiyə hər biri götürmək olur. Adı mənə çox maraqlı gəldi. Deməli, Giordano Gold parlaq effektli harmonlaşdırıcı, tonal əsas harmonlaşdırıcı. Nə mənada addır, bilmirəm. Yəni, heç təsəvvür eləyə bilmədim ki, harmonlaşdırıcı nə demək olar. Yəqin ki, məlumat veriləcək məhsul haqqında və Giordano Gold'un səhifələrindən ən gözəl endirim dodaq qələminədir qızlar. Məsləhət görərdim ki, bir ədədini sifariş eləyib, keyfiyyətini sınavdan keçirəsiniz. 3 rəngdə təqdim olunub, əslində səhifələrimizə 5 rəngdir. Mən ikisini götürəcəm, Gardenia və Rozanı götürəcəm, amma rəngləri görmürəm. Qızıl gül. Adları səhv yazılıb, onu 100% bilirəm. Gardenia düz yazılıb, amma bunlar səhv yazılıb. Qızıl gül budu, lalə budu. Səhv yazılıb adları, yəqin ki, məlumat veriləcəm, mən də sizinlə bölüşəcəm. Bu arada qızlar, kanala abunə olmağı unutmuruq, zəng işarəsini açıq saxlayırıq ki, mən yeni məlumatlar olanda sabşeniya şəklində məlumat verirəm YouTube kanalında. Əgər siz abunə olub zəng şəklində basmırsınızsa, onda həmin sabşeniyaları siz görmürsünüz. Bu haqda yəqin ki, Arifləm Azərbaycan məlumat veriləcək. Nəysə, mən Gardenia və Rozanı götürəcəm özümə. İki tərəfli karandaşdır, bir tərəfli karandaşdır dodaq üçün, o bir tərəfi kistdir. Təsəvvürlüsünüz, iki məhsul alırsınız. Həm kistini, həm karandaşını, amma çox yaxşı qiymətdə. 18 manatdan aşağı gəlmirdi qızlar. Məsləhət görərdim, birini heç olmasa götürün, baxın. Bu məhsul mənə çox maraqlı olaraq qaldı, amma çox təəssüflər olsun ki, büdcə məsələsinə görə götürmədim. Qıymadım, yəni bu qədər pula bir pomadiyə. Həm də il yarımdır pomadaların hamısı yığılıb, tökülüb, qalıb, maskaya görə vurmurdum. Bir neçə ayda harısı işlədirəm, amma o qədər pomada var ki, yəni götürmək istəmədim. Amma nə vaxtsa götürəcəm, bu kuşon mənə çox maraqlıdır. Sonra burada yaxşı endirim var mat pomadalara 8 manat 89 qəpik bu 12.90-a gələn məhsuldur. Bunun biri var məndə. Bilmirəm hansı rəngdir amma. Çox şumaki şokoladı trüfeldir. Çox gözəl rənglərdir, nude rənglər super.
məsləhət görərdim. Həm də pomadanı vurduqdan sonra 12 saat davamlılığı var. Həqiqətən dodaqda qalır. Yemək yesəz, çay içsəz belə iz buraxmır. Burada aksiya var. Deməli, istənilən tonal əsas sifariş etdiyidə süngər hədiyə gəlir. Yeni süngərdir, çox maraqlı forması var. Amma mən hansı süngərdən istəyirəm, gözləyirəm, hələ ki, heç birini götürmürəm. Altında dəri hissəsi var idi. Bilmirəm, kimdəsə var ondan ya yox. 4-5 katalıq bundan öncə var idi o sponj. Alt hissəsində dəri formasında parça var idi deyim. Tanalı həmin dəriyə töküb üz dərisinə yəni paylaşdırmaq olurdu. Bilmirəm fikrimi izah eləyə bildim ya yox. Artıq 2 həftədir ki sizinlə danışmıram deyə dilib topuq vurdu. Nəsə, həmin sporcdan gözləyirəm, amma bunun alt hissəsi haqqında məlumat verməyiblər, çox güman ki, mən dediyim deyil. Nəsə, sponj haradasa 9 manata gəlir, yəni bu ambar qiymətidir, amma endirimlə 9 manata gəlir haradasa və hədiyə olaraq verilir. Qızlar, kimin tonalı yoxdursa, məsləhət görərdim, lap yağlı dəriyə. Niyə lap sözünü əlavə elədim? Çünki normal yağlı dəridirsə, məsləhət görməzdim. Çox qurudacaq üzü. Əgər sizin dəriniz, necə deyim, çox yağlıdırsa, onda yeni çıxan Everlasting Matte tonalını, əgər normal və normal yağlıdırsa, onda bu mən istifadə etdiyim məhsuldur. Everlasting Zevuanın SPF 30. Bu məhsuldan götürərdiniz. Əgər quru və həssas dəriniz varsa, heç məsləhət görməzdim, heç birini götürmək. Nəsə, bilmirəm, izah eləyə bildim ya yox. Amma sponj hədiyədirsə, yağlı dərli xanımlara məsləhət görərdim. Sifariş vursunlar. Və bu məhsul haqqını sizə məlumat verməsin. Əlimin altına qoymuşam. Hər dəfə dəbərdirsən, kamera gedir. Deməli, gel laklar bildiyiniz kimi mənim ən çox sevdiyim laklardan biridir. Amma yeni kolleksiya, yəni bu 4 rəng yeni kolleksiya idi. Bildiyiniz kimi mən onun 2 rəngini götürmüşdüm. Karamel, səhv eləmirəmsə, hə, karamel və bu nude rəngi. Deməli, nude rəng tez quruyur, onu deyim. Amma bu rəng, indi rəngin adına deyəcəm, 41787, bunda, hə, 41787, yoxladım, birdən səhv olur. İlk öncə olaraq sadəcə dırnağa vurdum və çox eybəcər formada yayıldı. İki qat vurmağıma baxmayaraq zolaqlar var idi, görünürdü dırnaq. Amma bugün bu məhsulla vurmuşam. Cəmi bir qat vurmuşam. Necə göstərim sizə. Əslində siz çox açıq rəngdə görürsünüz. Amma qəhvə ilə narıncının qarışığıda çox maraqlı rəngi var. Və möhkəmləndirici örtü ilə bərabər vurduqda bir qat vurdum və çox gözəl yayıldı. Amma əmması var. Bu rəng çox gec quruyur. Saat yarımı haradasa quruyur qızlar. Bir qat vurmağına baxmayaraq çox gec quruyur ki, o biri rənglərdən məndə var. Məsələn, bu rəng var. Bir də qızıl gül var ki, bunlar haradasa uzağı 15-20 dəqiqə quruyurlar. Bu rəng çox gec qurudu. Sizə mən normal rəngini göstərə bilmirəm. Nəysə, dırnaqlarınız da qırılırsa, bu məhsul məsləhət görərdim. Mənim dırnaqlarım da qırılır əslində, amma bu məhsuldan çox yaxşı saxlayıram. Qiymət yaxşı gəlib bu arada. Artıq 20 dəqiqəni keçirik. Hələ burada olanlar varsa, plus işarəsini qoyun. Görüm kim baxır. Kistər.
Zevanın karandaşı endirimləri çox gözəl karandaşdır. Məndə var, amma heyif ki, niyə görəsə çox bərbat haldadır bilirəm. Bu çatlar əmələ gəldi, halbuki mən kosmetikada daşıyıram, hara getsəm. Bilmirəm, niyə qırıldı. Bəlkə də uşaqlar qırıb. Ona görə bərbat hala düşdü karandaşım. Amma çox yaxşı məhsullardan biridir. İki tərəflidir, birinə qaşınızı düzəlirsiniz, forma verirsiniz. O birisini isə həm ten kimi istifadə etmək olur, hətta deyərim highlighter kimi də istifadə eləmək olur. Qaşın altını da vurub, qaşı vurğulamaq olur. Çox gözəl məhsuldur. Oncolor'un məhsullar, tuşlar endirimdədir. Bu tuşlar haqqında 50-50 xanımlar iki qrupa bölünür. Sevənlər və sevməyənlər. Sevməyənlər deyir ki, kist gözlərinə batır. Bilmirəm, onların vurmağından asılıdır. Yoxsa başa düşmürəm yəni mən. Amma 50% xanımlarla çox sevdiyi bir tuşçu, həm də xit saçlıdır qızlar bu. Suya davamlısı yox, normalı. Deməli, bu suya davamlıdır, bu normaldır. Normalı 50% xanımlarımızın xoşuna gəlir. Ancaq mənim fikrimcə də yaxşı tuşdur. Heyf, mənim tuşum var. Nə vaxt qutarsam, Oncolor'dan istifadə etmək fikrim var. Oncolor'un məhsulları görürsünüz. Qızlar, qiymətlərin ucuz olmağına baxmayaraq çox keyfiyyətli məhsullardır. Ən çox sevdiyim favori pomadalarımdır. Oncolor'un mat pomadası 2 rəngi var məndə. Ola bilsin ki, canlı təqdimatda elədim. Məhsulların canlı təqdimatını hansı ki, bu qatalıqda endirimdədirlər. Təbii ki, səs çoxluğu olsa, kim istəyirsə, komment bölməsinə yazın. Canlı təqdimatı kim gözləyir, görək. Deməli, burada hədiyə var qızlar. Hədiyənin qazanmasını eləmək lazımdır. Norveçdən, yəni bu qədər səhifədən, indi göstərəcəm nə qədər səhifə. 119 manatlıq qatalıq qiyməti ilə sifariş yerləşdirsəz, baxın nə qədər məhsulu var. 119 manatlıq sifariş lazımdır sadəcə. Bura qədər. 119 manatlıq sifariş yerləşdirsəz, onda Norveçin gecə maskasını hədiyə qazanırsınız. Qiymətini görürsünüz, 60 manatdır. Səhv eləmsə 35 manata gəlir endirimlə. Çox gözəl təklifdir. Sadəcə Norveçdən sifariş lazımdır. Deməli, burada yeniliyi var. Kosmetik çanta, orqanayzer. O dəqiqə gözümə girdi. Çox gözəl bir məhsul oxşuyur. Endirimsiz qiymətlə təqdim oldum. Niyə görəsə 41 manat 50 qəpiyə. Çox maraqlı bir məhsuldur. Optimas. Deməli, Optimasda yenidən həmin aksiya var ki, 12-ci qatalıqda da həmin aksiya var idi. İki məhsul götürdüyüdə gözaltı kremi hədiyə gəlir. Bu qatalıqda mən yararlana bilmədim. Amma çox güman ki, 13-cü qatalıqda yararlanacam. İki məhsulu götürüb, 3-cü məhsulda hədiyə qazanacam. Amma siz təbii ki, öz istəyinizə uyğun olaraq optimalsı məhsullarını seçə bilərsiniz. Deməli, burada nələr var? Üz üçün boosterlər. Mən xallarım olduğuna görə üzümdə booster istifadə eləmirəm. Amma çox istəyərdim istifadə eləmək. Deməli, scrub üz qabığı yenilənib, amma tərsib yenilənməyib. Həmin scrubdır. Sadəcə qiymətini qaldırdılar. Təşəkkürlər Arifleyim. Bu maskalarda bunu bilmirəm o bir seriyadan olan qara idi ya yox, bu qara maskadır, yalnız yağlı dərlərə məsləhət görərdim, amma nəmləndirici maskanın bütün dərlərə məsləhət görərdim qızlar, çox gözəl bir məhsuldur, köhnə seriyasından olan məhsul məndə var. İkisinin arasında fərq parfüm, tərkibində parfüm var idi, onu çıxarıblar. Qoxusuz məhsuldur indi, amma ümumiyyətlə tərkib eynidir.
Optimasyon məhsulları haqqında bir gün gözəl bir video hazırlayacağım. Sizin için sadece vaxtım çatmır hamısını hazırlamağa. Son 360 günəşdən qoruyucu vasitələr artıq sezonu keçdi bunun. Mən də üst kremi var, çox razı qalmışdım. Pürskün seriyası yeniləndi. Qiymətləri görürsünüz. Ümumiyyətlə, sadəcə üz qabığı dəyişib, eyni məhsullardır. Ürək rahatlığı ilə sifariş edə bilərsiniz. Essential məhsulları. 26 dəqiqən keçdik. Baby O məhsulları yenidən həmin aksiyadır. İstənilən 3 vasitə götürdükdə sadəcə manikür dəstinin çıxmaq şərti ilə 35 mat 25 qəpikdir. Love Naturals'ın yeni məhsulları. Mən əslində fikirləşdim uşaqlar üçün götürməyə. Sadəcə qiymət biraz uyğun deyil. Masalkiyə baxıram. Ola bilsin bunu götürdüm. Şved İspanın məhsulları. İndirimdə deyərdim, amma super indirim deyil təbii ki. Qiymətlər normaldır. Amma sizə deyim ki, dəyər bunlara pul verməyə çox gözəl məhsullardır. Bu iki məhsulu var, mən də indi istifadə edirəm. Skrabına 2 ildir baxıram, əlim gəlmir ona bu qiyməti verməyə. Kremi də çox gözəldir, xüsusən də quru və həssas dərisi olan xanımlarımıza məsləhət görərdim. Qış aylarında bu məhsul sizi qurtaracaq. Ətri də çox gözəldir, mən sevirəm Şved İspan ətrini. Burada endirim var, yeni Optifresh'in yenilənmiş məhsulları. Rəngləri dəyişib, tərkiblərini bilmirəm. Məlumatım yoxdur, amma şotqalarda dəyişib. Dəst olaraq 8 manat 60 qəpik, məsələn, normal qiymətdir. Çünki marketdə mən qiymətləri gördüm. Belə baxanda keyfiyyətlə çox yaxşı qiymətdir. Ola bilsin, mən götürəcəm həssas dişlər üçün və pastaya da baxacağım hansını götürmək olar. Burada 27 dəqiqəni keçdiyimizə görə test çevirmək məcburiyyətinə qalan. Burada dəstlər var. Qiymətlər yaxşıdır dəst olaraq. Saç tökülməsinə qarşı, saçların müdafiəsi üçün və zədələnmiş saçlar üçün qiymətlər yaxşıdır məncə dəst olaraq götürmək. Və Elio seriyası. Mən yeni Oriflame-ə qoşulanda Elio seriyasından həm şampun, həm də kondisionerini özüm üçün götürmüşdüm. Amma təəssüflər olsun ki, yağlı saçlara uyğun deyil. O qədər gözəl ətri var idi. Amma səhv eləməmsin, indi ətri dəyişiblər. Amma bu da gözəldir. Deməli, həssas saçlar üçün, zədələnmiş saçlar üçün, saç boyasından yanmış saçlar üçün, saç qıranları olan xanımlar üçün, quru saçlar üçün çox gözəl vasitələrdir. Düzdür, qiymətlər bahadır, amma Elio saçlara qulluğun lüks seriyasıdır Oriflame-də. Tərkibində 6 təbii yağ var. Arqan yağı, qızıl gül yağı, makadamya, jojoba, ay pəncərəsi. Ay pəncərəsi neydi? Ay pəncərəsi dilim dolaşdı. Tamonu yağı çox gözəldir qızlar. Deməli, şampunu var, kondisioneri var və saç maskası var. Ola bilsin ki, nə vaxtı saç maskasından istifadə edərəm. Və saç yağları var. Saç yağlarının da ətri dəyişib. Hamısının tərkibi eyni 6 yağdan ibarətdir. Ən çox istədiyim yağ. Gecə bərpa edici yağı çox gözəldir qızlar. Saçları ağırlaşdırmır, yağlılıq hissi vermir, parlaqlıq qalır saçlarda, canlanır saçlar. Qiymət də təbii ki, dəyişib. Səhv eləmirəmsə 16 manata gəldi köhnə seriyası. Aktiveli mən başqa bir antiperspirantla dəyişdim. Fərqləri növbəti növbəti videolarda izah eləyəcəm ki, hansı xoşuma gəldi. Bədən üçün olan kremlər həmişə 10.90-a gəldi, 13.90-a gəlib.
Deməli, əl kremlərində yaxşı endirim var. İkisini sifariş etdiyidə hər biri 3 manat 30 qəpiyə gələcək. Pis deyil qiymətlər, ikisini sifariş etdiyidə yaxşıdır. Feminellərdə endirim var. İkisini sifariş etdiyidə 5 manat 40 qəpiyə yaxşı qiymətli qızda yararlanın. Bu səhifəyə də aiddir. 2 səhifədən 2 məhsul seçə bilərsiniz ki, endirimlə gəlsin sizə. Discovery-in məhsulları qiymətləri yaxşıdır, pis deyil. Burada da belə. Və burada bir dəst var. Bu haqda harca 2 sutqadır hesablama aparıram ki, bunu götürməyə dəyər, yoxsa dəyməz. Deməli, 3 əlavə səslərə görə üzr istəyirəm. Blokda müharibə gedir elə bil. 3 paç. Optimalsın və Love Naturals'ın 2 maskası dəst olaraq, yəni 5-li dəst olaraq 22 manat 50 qəpiyə təqdim olunur. Kimlər götürə bilər? Birinci onu izah edeyim. Deməli, kataloqdan hər hansı bir məhsulu sifariş etdikdə bir dəst götürə bilirsiniz. 10 məhsul sifariş eləmişsə, onda 10 dəst götürə bilirsiniz. Bu dəstdən başqa bir məhsul sifariş eləyəndə, yəni. Deməli, böləndə hərəsi 4 manat 50 qəpiyə gəlir. Maskalar onsuz da endirimlə 4 manat 50 qəpiyə gəlir. Yəni, ucuz düşmür. Amma paçlarda udmaq olur. 6 manat 50 qəpiyə gəlir biri, amma burada 4.50-yə götürür. Deməli, 6 manat üçündən daha irəli düşürük. Yəni, sərfəldir dəstin qiyməti. Mən çox güman ki, götürəcəm özümə bir dəst. Və yağlı dərilər üçün olan Love Naturals'ın seriyası endirimdədir. Xüsusən də bu iki məhsul tələbatı çox olan məhsullardır. Nəyə lazımdır? Onları izah edeyim. Deməli, əgər yağlı dərilərdə bildiyimiz kimi prişiplər, irinli yaralar olur. Axşam vurursuz korrektoru. Və səhər-səhər durub həmin irinli yaranı görməyəcəksiniz. Çünki axşam dəridə çox gözəl effekt verir. Həmsinin sos vasitə, bu da maye şəklindədir. Həmin formada istifadə olunur. İstəsəz gündüz də istifadə edə bilərsiniz. Sadəcə axşam yatdıqda daha yaxşı təsir göstərir. Mən elə fikirləşirəm. Sonra burada nə var? Maska, skrab ikisi birində var. Bunun normal dərlər üçün olanla mən istifadə eləmişəm. Çox gözəldir. Və yuyunmaq üçün olan gel var. Səhv eləmirəmsə, bunun tərkibində sabun yoxdur. Krem şəklindədir. Səhv eləmirəmsə. Bu da daha yaxşıdır. Və ən çox sevdiyim məhsullardan biridir bu. Üz yumaq üçün süngər. Yaxşı qiymətə gəlir. Bu qədər qızlar, 33 dəqiqəni keçdik. Kim axıra qədər baxdısa 2 plus yazsın. Bilim ki, axıra qədər baxdısa. Hələlik.